Azərbaycan Respublikası Başnazirinin müavini, Yeni Azərbaycan Partiyasının sədr müavini İcra Katibi Əli Əhmədov fevralın 7-sində partiyanın icra katibliyində Rusiyanın aparıcı kütləvi informasiya vasitələri nümayəndələri ilə görüşüb. Mətbuat konferansında Yeni Azərbaycan Partiyasının sədr müavini Əli Əhmədov 9 fevral parlament seçkilərinə hazırlıq prosesindən seçkilərə daha güclü Azərbaycan naminə şüarı ilə qatılan Yeni Azərbaycan Partiyasının seçki proqramından və təbliğat təşviqat kampaniyasının gedişatından bəhs edib. Yeni Azərbaycan Partiyasının sədr müavini qeyd edib ki, ötən illər ərzində ölkədə gedən sürətli sosial-iqtisadi inkişaf, əhalinin rifah halının yüksəlməsi, paytaxt və regionların simasının xeyli dəyişməsi və digər amillər sayəsində ölkə əhalisinin, seçicilərin Prezident İlham Əliyevə, onun siyasi kursuna olan inamı və dəstəyi, bu seçkilərdə də Yeni Azərbaycan Partiyasının namizədlərinin böyük üstünlüklə qalib gələcəyinə inam yaradır. Əli Əhmədov seçkilər nəticəsində formalaşacaq yeni parlamentin Prezident İlham Əliyevin rəhbərliyi ilə sosial, iqtisadi və digər sahələrdə həyata keçirilən geniş miqyaslı islahatlar siyasətinə qanunvericilik səviyyəsində də öz dəstəyini verəcəyinə əminliyini ifadə edib. Daha sonra Yeni Azərbaycan Partiyasının sədr müavini Əli Əhmədov jurnalistlərin suallarını cavablandırıb.